Also überlegen. Benim cümertleri sona saldırsan. Kim benden bir yerde yemeği yarışarlar? Ben bir sizinle yiyem. Buğlama yiyem. Bir siz niye görem? Çünkü yayda yağlı yemek gitmir. Balık yiyem görsen. Elle yiyem hemen. Mən əlindən yiyirəm. Oğlum, mən özümü qıcı kimi apara bilmərəm. Yerinə görə evimdə oturub əlindən yiyirəm. Amma hə. Elə restoranda var ki, orada vilka bıçaqla yeməlisən. Ekran tıklayın uşaqlar. Vay vay vay, tıklamaya böyle ha. Arı kızlar. Arı kızlar. Mən yemək yəndə mənə diqqətlə baxın. Duzdur da, mənim evimi yıxan duzdur. Duz xəstəsiyəm də mən. Nə yiyirsiniz, acdım lab. Qədirov, çox sağ ol. Kamera önündə yemək yemək mədəniyyətsizlik. Bununla nə demək istəyirsiniz? Bununla yemək yerəm demək istəyirəm. Bununla yemək yemək istəyirəm deyirəm. Özün ver dedin, özündə sualın cavabını aldım ürək. Aşk işim. Yandım ala. Acıdan öldüm. Ha, anne. Ay Allah öldüm. Sən də almışsan bu boşqabdan. Bu mənim uşaqlı boşqabım deyə. And içə bilmərəm, amma subut da eləyə bilmərəm, amma onu deyə bilmərəm ki, mən yemək yiyəndə nə qədər adam yemək yiyir. Allah hamd olsun.
için yaşama öldürmek istiyorsan boş boş kapıyı özle. Ne olur yeme. Yeme. Dur az vızıt. Demedim ben abi. Cehennem ucanın. Ye. Ben hiç daha yemeyeceğim. Kederim sağ ol. Olmaz. Niye olmaz? Kurama hanım. İsteyirem. Acam ben. Ucundan bir damcı koyacağım. Özüme göre yok valla. Arıq marıq totuş motuş kızlar var. Onlarla zat edirik. Bir şey burada şey edirik. Yani, vaxtımı almayayım benim. Zibirli yokmuş ki burada. Geldiler sağ ol. Gece vaktine kalktık. Ay Allah, o Suli ne diyorsun ay kız? Bunların evinde bayram. Gece ne kalktık, oradan tapın. Güya yemek koydu. Şimdi sen bunda elediğin üstünde performanslara bak. Şimdi buna bak bir tane bak. Bak indi. Çöreksiz ye. Ay müsaade etsin. Çöreksiz yemek. Şimdi ben neyim? O kadar aç insan var. Yayın açıp yemek yiyorlar. Ben Ahmet. Lütfen gider misin buradan? Ben Ahmet. Ben Ahmet. Lütfen terk et yayınımı. Benten Ahmet. Benten. Müsaade etsin. Mənə deyirsən ki, çörəksiz ye. Neyim mən? Yağı ovucumun içinə çəkib yeməliyəm mən. Başa düşmürləri məni ye. Ay oğlanlar, heç mi siz başa düşün? Aa, bu buğlamanı nəyini yiyək biz? Nətər yiyək? Bunu yiyeceğim, daha yemirəm de söz verirəm deyirəm ha. Başa düşmürlər məni. Başa düşmürsünüz siz. Artalar üçdəndir. İki dəfə yemişim, üçüncü şansım var mənim.